Salam, axşamınız xeyir olsun. Növbəti efirdə sizlə bu günləri qarşı-qarşıyayıq. Bu günləri günortada qısa bir efir açmışdım. Yəni izləyənlər görüblər, müəyyən mövzulara toxunmuşduq. Yenidən bir mövzular haqqında müzakirələr eləmək istəyirəm. Əsasən bəzən suallar verirlər ki, hipnoz və hipnoterapiya nədir? Bu haqda məlumatsız olan insanlar üçün mən biraz məlumat vermək istəyərdim. İstənilən halda ən qabaqcılar, mən ən yaxşısı özümü təqdim edeyim. Məni tanıyanlar, seansımda olanlar, yəni nə etdiyimi yəni proseslə tam yaxından tanış olublar, bilirlər. Bu baxımdan da sizə tam demək istədiyim şey odur ki, adım Sənandır. Peşəm hipnoterapiyadır, hipnoterapiya ilə məşğul oluram. Ən çox verilən suallar onlar olur ki, hipnoz və hipnoterapiya nədir? Ümumiyyətlə, hipnoterapiya əslində insanın üst şuur və alt şuurunu ayıran kritik faktor filtr təbəqəsini ötüb keçərək şuur altındakı problemləri aradan qaldıran terapiya üsuludur. Və buna əlavə eləmək olar ki, nələri aradan qaldırmaq olar, nə etmək olar şeylərini sual verirlər. Alkoqolik vərdişləri, nə bilim, siqaret asıllığına, narko asıllıqları, bir çox fobiyalardan, qorxulardan qurtulmaq üçün, yəni aradan qaldırmaq üçün tərtib olunmuş terapiya üsuludur. Birbaşa olaraq uşaqlıq travmaları olsun, nə bilim, hər hansı bir narahatçılıqlar olsun ki, onları işləyib aradan qaldırmaq olur. Yəni, seansımızda iştirak edən pasientlər bilirlər və alınan nəticələr də göz önündədir, göz ortasında deyirəm. Belə, əsasən hipnoz barədə bir şey demək istəyirəm ki, hipnozun özü əsli kökü şamanizmdən gəlir. Şamanlar 40 min illik ənənədir ki, ruhun müalicəsini kəşf edib tərtib eləmişdilər və hipnozun özü psixologiya elmində Sigmund Freud tərəfindən psixoanalizlərin araşdırılması ilə bağlı gətirilmişdi. İstənilən halda mən tərəfdən səsləndirəcək olsaq, hipnozun özü insanın öz ruhuna tam dərindən səyahət eləməlidir. Yəni, sən öz ruhuna dərindən səyahət edirsən, öz dərindən ruhsal problemləri araşdırmağın üçün öz daxili dünyava bir növ yaxınlaşmaq, öz ruhuna toxunmaq da demək olar. Yəni, belə bir şey qeyd eləmək olar ki, bizim şuur və şuuraltımız var. Şuuraltımız insanın qaranlıq kaladovkası kimidir. Və həmin o qaranlıq kaladovkaya sən hər seansda qayıdıb bir işıq aydınladıb baxanda, həmin o problemin ilkin kökünü həll eləmək üçün qayıdıb həll eləmək olur. Və daha da nə məlumat verirsəm, daha yaxşı aydınlaşdıra bilərik. Əsas normalda efirləri mən başqa formatda keçirirdim. Sadəcə mənim üçün də bir ilkdir ki, bu barədə məlumatlar vermək. Ona görə biraz maraqlı gəlir mənə də, biraz həyəcanlıyam. Digər tərəfdən bir şey demək istəyirəm ki, burada sualımız var. Uzer deyir, salam, hər vaxtınız xeyir olsun. Şimşək çıxanda çox qorxuram, narahatçılıq keçirirəm. Müalicə ilə keçər. Salam Uzer, sizin də hər vaxtınız xeyir olsun. Şimşək çıxanda keçirdiyiniz qorxu müalicə ilə keçə bilər. Şimşək çıxanda siz əgər hansı qorxunu keçirdirsinizsə, konkret olaraq sizdən onu müşahidə eləmək lazımdır. Yəni ki, o mövzuda sizə kömək eləmək olar, kömək eləyə bilərəm. Fatimə əla işarəsi qoyub. Xoş gəlmişsiniz hər biriniz. Mövzumuza qayıtsaq, digər bir şeylər demək istəyirəm ki, hipnoz əslində Azərbaycanda biraz tam doğru belə deyək də məlumat verilmir, amma hipnoz əslində post-Sovet dövründən Azərbaycanda var. Sadəcə olaraq Sovet dövrü, Sovet İttifaqında hipnozdan istifadə etməyə çox da icazə vermirdilər. Və bu baxımdan da insanların biraz Sovet vaxtından hipnozla tanış olmaqları, hipnoterapiya ilə məlumatlar olmağı biraz onları qorxudurdu. Və çünki hipnoz onlarda qaraçı hipnozu bilməm eşitmişsiniz yoxsa yox. Həmin hipnozu daha çox təbliğ edirdilər və əsasən də ki, səhnə hipnozu olurdu, göz önündə çıxardılırdı. Bu baxımdan da belə bir şey demək olar ki, hipnoterapiyada əsasıyla hipnozun əsasən daha doğrusu 140-dan çox növü var və 140-dan çox növünün olmağını, Erikson hipnozu var, nə bilim, bir çox hipnozlar var ki, onları müşahidə misal çəkmək olar. Ancaq digər bir şey demək istəyirəm ki, bizə məşğul olduğumuz hipnozun özü birbaşa olaraq reqressiyadır, sonra klassik hipnozdur, bir çox məqamlar var ki, onlardan istifadə edirik və əsasən də ki,
Pasientlərin təcrübəsindən və öz təcrübəmdən onu deyə bilərəm ki, sən problemin, duyğun ilkin gəldiyi ana qayıdaraq onu aradan qaldırandan sonra istədiyin nəticəni əldə edə bilirsən. Və digər tərəfdən bir şey də demək istəyirəm. Əsasən seanslara qoşulmaq üçün maddi imkan olmayan insanlar var ki, deyirlər ki, qoşula bilmirik maddi duruma görə. O baxımdan güzəştlər eləyirik. Yəni seansa qoşulursunuz, 2 seansı falan hədiyyə eləyirik. Ancaq ki, seansın video yazısı və qeydi səhifəmdə reklam olaraq paylaşıram. Salam, Mavi ürək yazıb salam. Uzer deyir, çox sağ olun. Dəyməz Uzer. Dəqiqə, burada suallar var. Yaxın bir insan sizə qarşı böyük bir səhv edibsə, əgər və üzr istəyib, hətta yalvarıbsa ki, heç kimə demə, aramızda qalsın, sizə şans vermək olar. Sevdiyim insandırsa, haradasa hə, amma söhbət kimdən gedir bilmirəm. Belə, bir də digər bir şeylər bildirmək istəyirəm sizə ki, əsasən sual verirlər ki, seanslarda insanın problemləri necə aradan qaldırılır? İnsanların belə deyim də, mən seansda mütəxəssis olaraq, terapevt olaraq orada bələdçilik edirəm. Yəni, sənin A nöqtəsindən B nöqtəsinə getməkdə mane olan, yolda sənə mane olan proqramları aradan qaldırmağa sənə kömək edirəm. Yəni, tutaq ki, sən özgüvənlə bağlı bir problemin varsa, həyəcan təşviş kimi bir problemlərin varsa, səni həyəcanlandıran, səni təşvişləndirən və sənin özgüvənini göstərməyə və mane olan hansı duyğun varsa, birbaşa olaraq həmin o duyğularla işləyirik. Yəni, əsasən seanslarda ən çox mənim işlədiyim mövzular ailə və ailə mövzuları olub ən çoxları. Əsasən ailə travmaları, uşaqlıq travmaları, bu kimi məqamlar olub. O baxımdan da o tərəfdən, o sahədən təcrübəm daha çoxdur. Sizinlə şəxsdə danışa bilərəm. Olar, danışmaq üçün xüsusi konsultasiya keçiririk video zəng formatında. Qeydiyyatdan keçərsiz, sizinlə əlaqə qurub danışa bilərik. Məsəl üçün, ən çox deyirlər ki, hipnoz insanın həyatında nə kimi rol oynayır? Amerikada Stanford Universitetinin bir araşdırmasına görə gündə orta statistik insan 8 saat hipnoz altında qalır. Yəni, bizim hipnoz altında qaldığımız saatların özləri, nə bilim, ya maşın sürəndə girdiyimiz səhv döngələr olur ki, ayda deyirsən, mən bu döngəyə girməli deyildim, mən niyə görə girdim axı? Və yaxud da marketə giririk, marketdə hər hansı bir alış-veriş eləyirik. Kassaya gəlib yaxınlaşandan sonra görürük ki, mənə bu ərzaq lazım deyildi, mən bunu niyə görə götürdüm? İstənilən halda bizim avtomatlı hipnoz altında olan beynimiz o anda bizi idarə eləmiş sayılır. Və yaxud da belə bir şeydə misal çəkmək olar ki, oturursan otaqda kinoya baxırsan, seriala baxırsan, qəfil kimin içəriyə girməyindən, sənin diksinib ayılmağından səbəb onu göstərir ki, sən həmin anda beynin transda olur, yəni hipnotik vəziyyətdə olur və həmin anda sənin üstünə kimsə qışqırsa belə, ani səsini yüksəltsə belə, həmin an sən hipnoz anından çıxdığın bir an olur ki, qayıdırsan reallığa. Süleyman bilmirəm, o şeylə maraqlanmıram mən. Belə. Salam, ödənişlidir. İlkin konsultasiyamız canlı efirdən kimsə gəlirsə, ödənişsiz keçirilir. Sadəcə canlı efirdən gəldiyinizi bildirsəz, konsultasiyadan ödənişsiz keçirdirəm. Əsasən də bayaqlarda qeyd etdiyim kimi, kiminsə maddi durumu əgər yerində deyilsə, 2 seansı biz ona ödənişsiz keçirdirik. Ancaq ki, bizim də şərtimiz odur ki, keçirilən seansın video yazısını reklamım kimi səhifəmdə paylaşacağım. YouTube səhifəsində paylaşacağıq. Dəqiqə. Direktdə bir sual var idi. Ən çox verilən suallardan biri oldu. Onları hamısını kəsib orada baxmışam və ona görə bu efiri ona görə açmışam ki, əsasən sual-cavab formatına əlavə ən çox verilən suallardan birini cavablamaq onu istəyirəm ki,
Deyirlər ki, ailə travmalarında ən çox günahkar kim olur? Övladmı yoxsa valideynmi? İstənilən halda belə bir şey demək lazımdır ki, ailə travmalarında istənilən halda övladı yetişdirən valideynlər olurlar və bu baxımdan da valideyn yetəri qədər tam sağlam olmalıdır ki, övladını travmalı yetişdirməsin. Çünki valideynin övlada yanaşmaq tərzi əslində özünə yanaşdığı tərzdir, özündə gördüyü nümunə tərzidir ki, valideyn özünə hansı münasibəti sərgiləyirsə, hansı nümunəni görürsə, birbaşa olaraq övladına da o münasibətə başlayır sərgiləməyə. Yəni ən azından mən valideyn olmaq üçün belə deyək də öz travmalarımdan sağalmalıyam ki, avtomatda qayıdıb öz övladımıza belə deyək də, öz övladıma travmaları yaşatmayım. Adamlar var ki, deyirlər ki, uşağımın deyir üstünə qışqırdım deyir, amma deyir o anda deyir özümdə deyildim. Sənin o anda özündə olmadığından aşağı yuxarı o anda hipnoz anına bənzər bir an olur ki, özün öz valideynindən gördüyün duyğunu başlayırsan təkrarlamağa və təkrarladığın anda da həmin o duyğunu yaşayırsan və sonra deyirsən ki, ayda kaş mən uşağıma belə eləməzdim, nə bilim mən də anam kimi, atam kimi davrandım və bundan sonra başlayır peşmançılıqlar, insanın nə bilim özünü qınamağı falan. Burada bir dənə sual var bir dəqiqə. Nə deyir? Mən deyir özümə ağlayıram problem olmadan. Özünü ağlamaq əslində problem daxildədir zaten. Problem sizin şüuraltınızdadır, ruhunuzdadır. Ruhunuzda hər hansı bir ağrı var. Yəni öz-özünə ağlamaq, kövrəlmək, tez-tez kövrəlməyə səbəbi bir yerdə çarəsizlik və kövrəkli yazıqlıq duyğusunun olmağıdır. Bir yerdə özünüzə yazığınız gəlir. Və sizin özünüzə olan yazıqlığınız aradan qalxandan sonra ağlamaq problemləriniz də aradan qalxır gedir. Çünki biz şüurlu səviyyədə elə bilirik, problemi olmur. Problemi bəzən biz o qədər ört-basdır eləyirik, problem o qədər bizə ağrıdır ki, onu görməzdən gəlirik və problemin olduğunu belə bəzən unuduruq. Çünki beynimiz bir yerdə bizə oyun belə oynaya bilir. Yəni şüur altında ona gizli papka belə dediyim bir məqam olur ki, gizli papkaya yığılır, qalır o duyğular və həmin o duyğuları sən işləməyin üçün ən azından bir peşəkar yardım almalısan və peşəkar yardımda, yəni mən belə ona garanti verə bilirəm ki, sənin özündəki olan yazıqlığı əgər sağaltsaq, sənin özünün ağlamaq problemin aradan qalxıb gedəcək. Yəni birbaşa olaraq hipnoterapiyada aradan qaldırıla bilir. Deyir, məndə uşaqlıq travmam var. Başa düşdüm, sizə onlayn satış. Uşaqlıq travmanız dediyiniz mərhələ əgər sizi kövrəldirsə, həm də uşaqlıq travmalarınızdan sizi bir dəfəlik sağalda bilərəm. Çünki yəni məhz yenə də bayaq da efin əvvəlində də qeyd etdiyim kimi, hipnoterapiya məhz buna xidmət eləyir. Yəni sənin ruhunda bir ağrı varsa, sən o ağrını bugünkü gündən ona görə hiss edirsən. Yəni mən bu günləri oturduğum yerdə kövrəlməyəm, əslində özümü kövrələ bilmərəm axı. Demək bir yerdə mənim keçişdirdiyim, aldığım ağrılı bir duyğu var ki, o məni başlayır kövrəltməyə. Bir dəqiqə, Fərid deyir, salam aleyküm doktor, özümü intihar etməyə meyilliyəm, amma tez özümü tuturam, həyatdan bezmişəm. Salam Fərid, özünə intihar eləməyə meyilli olmağımın səbəbi əslində yaşamaq üçün sağlam bir səbəb tapıb sağlam budaqdan tutuna bilməməkdir. O deyir, özünə intihar eləmək istəyirsənsə getdir bir dənə dənizdə deyir, atdan deyir, baxacaqsan ki, suyun altında yaşamaq üçün deyir, çaba sərf edirsən, yaşamağa enerji sərf edirsən və bu da onu göstərir ki, sən əslində özünü yox, öz bədənini yox, öz ruhundakı ağrıları öldürmək istəyirsən. Bu baxımdan da ki, ruhundakı ağrıları öldürməyə qarşınızdakı insan sizin ruhunuzdakı ağrıları aradan qaldırmağa kömək eləyə bilər. Yəni bu baxımdan özümə güvənirəm. Sizə istədiyiniz nəticəni verə biləcəyimə də əminəm. Əgər sən bu vəziyyətdən xilas olmaq istəyirsənsə. Ən çox məsəl üçün verilən suallardan bugün demişdim cavab verəcəyəm. Ən çox verilən suallar olur ki, hipnoz kimlərə təsir eləyir? Hipnoz hər adama təsir eləmir. Hipnoz əsasən hər adama necə təsir eləyə bilir? Sən hipnozdan görmək istədiyin bir nəticəni özündə inanaraq görmək istəyirsənsə, əgər sən mən bunu aradan qaldırmaq istəyirəm deyirsənsə, birbaşa olaraq hipnoterapiya sənə o dərinlikdə təsir eləyə bilir. Yəni əsasən sən istədiyin bir nəticə olmalıdır. Sən əgər nəticə özündə istəmirsənsə, hər hansı bir şey görmək istəmirsənsə, zaten heç nə alınmır. Çünki o qədər olub ki, məsəl üçün biri deyir ki, mən depressiyadan sağalmaq istəyirəm. Ona mən sual verirəm ki, yaxşı mən səni depressiyadan sağaldacağam. Sən depressiyanı aradan qaldırandan sonra özünü necə görürsən? O depressiyadan aradan qalxandan sonraki həyatın necə olacaq? Konkret olaraq həmin adam
deyir ki, bilmirəm, deyir, mən deyir, gələcəyimi görmürəm, mən nə edəcəyimi bilmirəm. Yəni, mən həmin adamla işləyib ona nəticə belə versəm, o özündə görmək istədiyi bir tərəf yoxdur deyənə, o özündə bir yenilik nəyin dəyişdiyini anlamayacaq, dəyişəcək. Amma nəyin dəyişdiyini anlamayacaq. Onlayn satış deyir ki, elədim. Başa düşdüm. Yəni kömək eləyə bilərəm sizə. Bayaq da dediyim kimi tam səmimiyyətimlə vurğulayıram. Yəni aradan qalxıb keçib gedən problemlərdir. Yəni əsas burada da bayaq indi bayaq bitirdiyim cümləmdəki kimi sən əgər nəticə istəyirsənsə, o ruhundakı yazıqlığı aradan qaldırmaq istəyirsənsə, aradan qaldırmaq olar. Bu baxımdan da yəni işləmək olar. Deyir, mən sizlə necə əlaqə saxlayım? Direktdən də yaza bilərsiniz. Mənə şey də var. Səhifəmdə əlaqə nömrəsi də var. Oradan da əlaqə saxlaya bilərsiniz və bu efirdən gəldiyinizə görə, yəni bu canlı efirdən gəldiyinizdə sizə bir açar söz deyim ki, öz hipnoterapiya plus yazsaz, biləcəm bu efirdən gəlmisiniz. Və ona görə konsultasiya sizə ödənişsiz keçiriləcək. Probleminizi daha dərindən müşahidə eləmək üçün qeydiyyatdan sizə keçirtmək olar. Deyir, salam, xoş yayınlar. Salam Alperen, təşəkkür edirəm diqqətiniz üçün. Demək, burada suallar var. Deyir, salam, depressiyanın əlamətləri nələrdir? Salam, bismillah, xoş gəlmisiniz. Depressiyanın əlamətləri insanın normal həyatından, normal həyatının zərərətkəsinin bitməyi deməkdə olar. Yəni insanın ruhunun yaşadığı ağrıya bədəni yuxu rejiminə almaqdır. Çünki depress əslində sözün mənşəyində, kökündə yuxu deməkdir. Bədənin, yəni ruhun yaşadığı ağrıya bədəni söndürmək deməkdir. Və sənin bədənini söndürən duyğuları müşahidə edib ancaq özündən təmizləməlisən ki, sən nə yaşamısan ki, depressiyaya düşmüsən, hansı duyğunda ilişib qalmısan ki, ruhunda bir yerdə sənin ürəyinə ağırlıq eləyir, sənin ürəyini sızıldadır, sənə nə bilim nəfəs darlığı vermiş də ola bilər, hər hansı bir simptom olaraq da hiss edilə bilər. Bəzilərində olur ki, depressiyada nə bilim daha çox yemək üstünlüyü verirlər. Bəziləri olur ki, depressiyada yemək içməkləri olur, yemək içməkdən kəsilirlər. Deyir, nə kömək, ölmək ancaq mən bezmişəm. Burada sizə deyəcəyim heç bir şey yoxdur. Yəni konkret sual vermirsiniz deyə. Yəni nəysə. Salam, necəsən doktor? Salam, əli, xoş gəlmisiniz. Efirlə hipnoz edirsiniz. Efirdə hipnoz eləmək, yəni nə bilim, efirdə eləməyi yoxlamamışam, amma ki normal hipnozu qeyd edib paylaşmağı reklam kimi paylaşıram. Belə. Deyir, burada deyil deyəsən. Yəqin ki. Depressiyanın əsas da bir əlamətlərindən danışmaq istəyirəm. Əsas insanlar bəzən depressiyanı borderline ilə, bipolyar bozuntu ilə başlayırlar səhv salmağa. Çünki borderline diaqnozu əslində bilirsiniz nədir? Borderline insanın bir yerdə duyğularının tez-tez qarışmağı olur. Həmin o insanlar bir yerdə duyğusal tez-tez çöküntülər yaşayırlar. Nə bilim, ya bir güldüyü ərəfədən sonra nə bilim əsəbləşə də bilər, nə bilim ağlaya da bilər, hər hansı bir mənfi duyğu da keçirtmiş ola bilər. Amma bipolyarla borderline-ın fərqi bilirsiniz nədə olur? Bipolyar fazalarla olur, epizodlarla olur. Məsəl üçün bir həftə sən deyib gülürsən, xoş danışırsan, bir həftədən sonra depressiv, bir həftə ərzində depressiv olursan. Və onun üçüncü fazası da var, stabil fazada deyirlər ona ki, nə tam yaxşı olursan, nə də tam pis olursan və bu baxımdan depressiyadan ayrılacağımız məqama deyəcəkdim ki, adam var ki, gün ərzində məsəl üçün özünü yaxşı deyir, gülür və qəfil əhvalının çökməyi də tam ona borderline bipolyar damğalamaq deyirsizdir. Sadəcə o depressiyanın əlaməti olur. Həmin ərəfədə insan pis bir hadisəyə ilişib qalsa belə, pis bir mənfi duyğu keçirtsə belə, onun da qəfil deyib güldüyü ərəfədə mənfi duyğu yadına düşəndən sonra, mənfi hadisə yadına düşəndən sonra qəfil əhvalı çökə bilir. Yəni bu artıq depressiyanın əlamətləridir. Şaşkan Penguin deyir, salam. Salam, bismillah deyir, çox sağ olun. Dəyməyə siz də çox sağ olun. Baxımdan da belə. Bir də ən çox verilən suallar olur ki, bəs bizim xəbərimiz olmadan bizi hipnoz eləyə bilərlər. Bizim xəbərimiz olmadan biz əslində terapiya hipnozunda sənin icazən olmadan sənə heç kim, yəni ruhuna müdaxilə eləyə bilməz. Amma digər tərəfdən bizə hipnoz eləyirlər. İstənilən halda bizi elə hipnoz eləyirlər ki, yəni bizim istəklərimizin
kökündən yanaşırlar. Məsəl üçün, insanın istədiyi şey nədir? İnsan rahatçılıq istəyir. İnsan istəyir ki, rahat olsun, insan heç bir şey eləməsin, yəni ancaq özünə fokuslansın, hə? Məsəl üçün, sən rahat olmaq istəyirsən, tənbəllik edirsən, hər hansı bir şeyi eləmək istəmirsən, yorğunluqla bəhanə edirsən və bunu satış bizneslərində nə edirlər? Trendyol kimi, Temu kimi bir çox satış yerləri var ki, sənin istədiyin paltarları, sənin istədiyin əşyaları, sənin istədiyin şeyləri sənin qapıya gətirib çatdırırlar. Yəni kritik faktordan keçən bir söhbət var ki, insanın şuur və şüuraltısını ayıran kritik faktor filtr təbəqəsi var. Kritik faktor əslində insanların bir də yerdə istəklərinin köküdür. İnsan dediyimiz kimi rahatçılıq istəyirsə, insan ancaq hər şey əlinin altında olsun istəyirsə, bundan çox rahatçılıqla bizi hipnoz edirlər və sən bayıra çıxıb mağazalarda, vitrinlərdəki malları görüb almasan belə, onu sənin telefonunda sənə göstərir, səni satış edirlər. Yəni bu da birbaşa olaraq, yəni hipnozdur. Deyir, necə vecsiz olaq? Vecsiz olmaq üçün sənin vecivə aldığın duyğuları bir-bir müşahidə eləməlisən özündə ki, səni nə qıcıqlandırır, hansı mövzuda normal reaksiya verməliyikən aşırı tepki verirsən və səni qıcıqlandırırsa, o problemlərinizi birbaşa olaraq müşahidə edib aradan qaldırmaq lazımdır. Yəni, əgər sizə çox ciddi, maraqlı gəlirsə, birbaşa olaraq sizin vecinizə aldığınız duyğularla işləyə bilərəm. Əgər də oradan aradan qaldırmaq istəyirsinizsə, yəni mümkündür. Digər tərəfdən belə bir şey demək istəyirəm ki, əsas da həvəsiniz varsa, oturub özünüzə də müşahidə edə bilərsiniz. Belə bir texnika var ki, qoluna rezin bağlayırsan və gözlərini yumursan, rezini dartırsan, qolundan çəkirsən və hər dəfə rezin sənin qayıdıb qolunu deyib ağrıtdıqca bir reaksiya verirsən. Ya qışqırırsan, ya hər hansı bir duyğu keçirdirsən və duyğunu götürürsən, yazırsan dəftərə. Və bir yerdə anlayırsan ki, avtomatda sənin şüuraltının vecinə aldığı və qıcıqlandığı duyğuları bir-bir müşahidə eləmək üçün yaxşı bir texnikadır əslində. Vahabov deyir, psixoloji aspektdən tam sağlam insan necə olur, hansı xüsusiyyətlər olur? Bax, belə deyəcəm də, ümumiyyətlə, tam sağlam, tam normal, tam anormal insan ifadəsi tam doğru olmur. Çünki istənilən halda cəmiyyət tərəfində, mentallıq tərəfində təyin edilmiş norma standartları var və o norma standartlardan kənar yaşayan insanlar var. Bu baxımdan insan özünü hansı tərzdə normal hiss eləyirsə, hansı şeyi eləmək istəyir və onu eləyə bilmirsə, ona nə mane olursa, anormallıq əslində odur. Məsəl üçün, adam keçəldir, adam saç əkdirə bilər, amma saç əkdirmək istəmirsə, özünü keçəl vəziyyətdə qəbul eləyə bilirsə, onu problem kimi damğalamaq olmaz ki, sən normal deyilsən, sən saç əkdirməlisən, hamının saçı var, sənin niyə yoxundur? İnsan özündə sağlam olan və sağlam olmayan tərəfinə nə kimi müşahidə edirsə, yəni birbaşa olaraq onu özündən tapıb sağaltmalıdır. Hə, digər tərəfdən də belə bir sual verim ki, istənilən halda mənə görə sağlam insan özünü qəbul edən və özünü güvənən, özünə arxayın bir insan olmalıdır. Yəni sən əgər özündən əminsənsə, özünün belə deyim də olduğun kimi qəbullanırsansa, özünü sevib özünə dəyər verirsənsə, onu işləyə bilirsən, yəni onu eləyə bilirsən, nəticəni görə bilirsən. Yəni mən əgər özümü sevirəmsə, özümə dəyər verə bilirəmsə, mən qarşı tərəfə insanlara da dəyər verməyə başlayacağam. Mən özümü sevmədiyim ərəfədə, özümü sevirəmsə, mən kimsə sevərək ancaq özümü aldadıram. Çünki o qədər insan var ki, özlərini sevmirlər, amma başqa bir insanı sevdiyini düşünür ki, özünü başqasını sevməyi deyil. Yəni, sən özünü sevmirsən, başqasının səni sevməyini gözləyirsən ki, o da artıq bir tərəfdən toksik asılılıqlı münasibət olur və mən bir yerdə məni kiminsə sevməyini niyə gözləyirəm? Mən uşaqlıqda hansı yaşımda sevgidən məhrum olmuşam? Artıq orada belə deyək də haşiyələr açılır və şaxələndiririk və bir-bir onları müşahidə edərək onlara fokuslanırıq. Çünki əsasən də psixoloji testləri paylaşırlar ən çox internetlərdə və çoxdan paylaşılmış bir şeydir ki, tam da məşhur bir şeydir. Deyir ki, dənizdə 2 nəfər batır. Biri səni sevən insandır, biri də sənin sevdiyin insandır. Deyir, orada dənizdə kimi xilas eləmək istəyirsiniz və əksər həmin travmanı daşıyan insanlar, sevgisiz böyüyən insanlar deyir ki, məni sevən insanı dənizdən çıxartmaq istəyərdim. Yəni, məni sevən insanı mən sevmədiyim, amma məni sevən bir insanı məni dənizdən çıxartmağım bir yerdə mənim o sevgiyə ehtiyacım olduğunu və buna görə də mən özümü o duyğuya əsir elədiyimə görə, o sevgini diləndiyimə görədir. Mən niyə görə öz sevdiyimi, özümün bəyəndiyimi suyun altında qoymalıyam? Yəni, indi burada biraz onu müşahidə eləmək yersizdir, amma aşağı-yuxarı, yəni, yəqin ki, başa düşdünüz nə demək istəyirəm deyə düşündüm. Yəni, bu baxımdan yəni belə misal çəkdim. Fərid deyir, telefon deyir, insanın psixologiyasına necə mənfi təsir eləyir?
Telefon asılılığı insanın psixologiyasına, yəni birbaşa olaraq mənfi təsir edir. İstənilən halda bir çox araşdırmalar var ki, internetdə mən oxumusunuz ya yox. Deyirlər ki, yatmazdan əvvəl yuxu rejiminizin tam sağlam olması üçün ən azı telefonun mavi işığından 1 saat, 2 saat uzaq qalmaq lazımdır. Və istənilən halda telefon bir yerdə beyni elə passivləşdirir ki, yəni sən ancaq davamlı eyni şey edirsən. Adamlar var deyir ki, mən deyir həyatda özümə dost tapa bilmirəm. Mənim çox dostum yoxdur. Hə, sənin çox dostun yoxdur. Telefonda da sənin o qədər tam çox dostun olmasa belə sən öz həyatına dost, yəni ən azı sənə qulaq yoldaş, səni anlayan bir insan çəkmək üçün ona ayıracağın enerjini əgər sən telefona sərf eləyirsənsə, virtual aləmə sərf eləyirsənsə, yəni real aləmdə sənin enerji sərfiyyatı minimuma enir axı. Çünki istənilən halda bir gündə insanın normalda gündə 4 saatı verimli saatı, enerjili saatıdır. Yəni sən həmin o gün ərzində sənə verilən bir gündə 24 saatdakı gündə 4 saatda daha çox aktiv olursan, 4 saatda daha çox məhsuldar olursan ki, enerjin daha çox olur və o 4 saat tam ötüb keçəndən sonra sənin enerjin başlayır yavaş-yavaş minimuma enməyə. Məsəl üçün hər insan öz bədəninin bioloji ritmini anlamağı üçün günlük tuta bilər. Məsəl üçün hansı saatlarda daha çox enerjili olursan, onları bir-bir qeyd edə bilərsən. Məsəl üçün mən günorta saatlarında, səhər saatlarında özümdə onu müşahidə eləmişəm ki, mən o qədər çox, yəni aktiv olmuram. O qədər çox beynim tam aktiv işləmir. Əsasən axşam 6-dan sonra, axşam üstüdən sonra beynim daha çox sürətli işləyir və ona görə həmişə bir keçirdiyim seansları belə daha çox axşam saatlarına salmağı və yaxud da açdığım indiki canlı efiri axşam saatlarını açmağa ona görə üstünlük verirəm ki, beynim daha çox məhsuldar işləyir. Adam var ki, gecə saat 2-dən sonra, 1-dən sonra daha çox enerjili olur. Və bu baxımdan da hər kəsin özünün bədəninin, ruhunun individual tərzdə bioloji ritmi var. Və o bioloji ritmi tutandan sonra sən artıq həyatında bir yerdə harmoniya tapa bilirsən. Yəni sualı uzatdım, verdiyiniz sualı uzatdım, biraz başqa mövzulardan toxundum. Yəni telefon birbaşa olaraq insanın bugünkü dünyadakı öz reallığından qopmağına şey eləyir. Adam var ki, özünü olduğu kimi qəbullanmır. Adam var o qədər dərdi, problemi var ki, onu unutmaq istəmir və yəni nə bilim ya televizordan arxa fonda bir səs gəlsin, televizora baxdı, baxmadı, nəsə gəlməlidir. Baxmadığı serial belə tək qalmaqdan qorxduğuna görə televizor oxumalıdır, nəsə eləməlidir kimi bir vərdişləri olur, nə bilim, ya nə bilim şey eləyirlər, telefonda oyun oynayır, nə bilim boş-boş yersiz insanlarla söhbət eləməyə çalışır. Baxırsan ki, bir yerdə hər hansı duyğusal boşluğu doldurmaqdan ötürü özünə zərərli vərdişlər eləyirsən. Yəni istəyir davamlı asılı olaraq telefonda oyun oynamaq olsun, nə bilim, ən qədər şey saymaq olar. Yəni birbaşa olaraq mənfi təsir eləyir və ən azından sən yoxla da həvəsiniz varsa gedin yoxlayın. Bir həftə ya da nə bilim ən azı 2 gün telefona baxmadan yaşaya bilərsiniz. Yəni və onu yoxlamağında da bir də sən travma bir kəşf edirsən. Mən 2 gün və yaxud da bir həftə telefona baxmıramsa, mən nə hiss eləyirəm? Mən telefona baxmağa məni sövq edən duyğum hansı duyğudur? Və istənilən halda bayaq biri sual verdi, necə vecsiz olaq? Əvvəllər bilirsiniz mən nə edirdim? Məsələn, mən də eləyirdim. Bir çox tanıdığım insanlar var ki, kimlə status paylaşırsa hamısına girib bir-bir baxırdım, amma indiki dövrdə tam vaxtım olmur baxmağa. Həm öz işimə başım qarışmış olur, həm özümə daha çox verimlilik sərf eləyirəm və o qədər bəzən baxmıram kim nəsə şey edir. Söhbət ondan gedir ki, insanın özünün həyatında maraqlını, öz həyatındakı marağı, zövqü tapandan sonra kimlərsə sənə çox da dərindən maraqlı gəlmir. Ancaq özün özünə vaxtı ayırmağa başlayırsan. O deyir, onun bunun qeybətini eləyən insanlar deyir, ən çox deyir, özləri bekar insanlardır. Yəni aşağı yuxarı onun bir yerdə şeyi var, rolu var. Aha, burada görüm suallar var. İlhami Şirinova deyir, axşam 8-dən sonra deyir, başım ağrımağa başladı, yuxum gəlməyə başladı. Salam İlhami xanım, xoş gəlmisiniz. Axşam 8-dən sonra baş ağrımağa başladı dediniz, ağlıma bir şey gəldi. Keçən səfər bir oğlan konsultasiyamıza qoşulmuşdu. Seansa davam eləmədi düzü. Seansa qoşulmağa hazır değildi. Duyğusuyla üzləşməyə hazır değildi, daha doğrusu elə desə daha çox doğru olar. Demək oğlanın problemi nə idi? Oğlan hər dəfə axşam siz dediyiniz ərəfələrdən 6-dan 8-dən sonra qorxu gəlirdi, düşürdü canına. Və oğlanın problemi bilirsiniz nə idi? Oğlan gecə yatmaqdan ona görə qorxurdu ki, ölüm qorxusu var idi oğlanda və mən yataram, ayılmaram qorxusu vardı. Yəni səhəri gözümlə açmışam məsələ sözü var. Birbaşa olaraq oğlandakı vəziyyət də elə idi ki, hava aydınlanana qədər
yəni ayıq qalmaqdan yorulana qədər ayıq qalırdı və yorulub məcbur yatırdı və hansı vaxt yatdığını özü belə fərqində olmurdu. Yəni qorxusu o dərəcədə dərin idi. Bunu niyə görə misal çəkdim? Çünki axşam 8-dən sonra başım ağrıdı dediniz. Həmin axşam ərəfələrində hansı duyğunu yaşamısınızsa uşaqlığınızda, hansı travmana almısınızsa, həmin axşam vaxtı sizin travmanız başlayır tətiklənməyə. Məsəl üçün, mən özümdən misal götürürəm ki, əvvəllər mən yağışlı havaları sevmirdim. Yağışlı hava gələndə yağışlı hava məni depressiyaya salırdı. O da istənilən halda bir yerdə mənim bəzi narahatçılıqlarımdan, qayğılarımdan və əsaslı biraz özgüvən problemi ilə bağlı bir mövzular idi ki, özgüvən aşağı idi, biraz təşviş, həyəcan pozuntusu daha çox idi. Demək, o ərəfələrdə həmin hava məndəki travmamı tətikləyirdi. Və mən o travmanı qayıdıb işləyəndən sonra, onu aradan qaldırandan sonra özümdə təbii ki, özümü sağalmamışam. Özümə terapiya eləyə bilmirəm. Onu heç kim eləyə bilmir. Məni də sadəcə sağaldıblar və özümü sağalandan sonra baxdım ki, artıq yağışlı havanın mənə verdiyi zövq, torpağın qoxusu artıq mənə xoş gəlməyə başlamışdı və anladım artıq ki, bir yerdə o şey dərindən təsir edə bilər. Və siz də axşam ərəfələrində hansı duyğunu yaşamısınızsa, onu özünüzdə müşahidə edin ki, o xroniki baş ağrısı sizdə niyə var, varsa səbəbi nədir? Salam, hər vaxtınız xeyir olsun, xeyirli yayınlar. Təşəkkürlər İlhami xanım. Sizə də xeyirli günlər arzulayırıq. Demək, deyir, bəli, tam doğru. Aha, deyir, salam, çat çıxdı, baxılan falan nə qədər inanmaq olar. Bilmirəm, baxdırmamışam. Deyir, 3 gün telefonunu baxmadım, beyin aktivləşir, doktor, telefon yorur adamı. Əlbəttə ki, yəni istənilən halda deyəcəksiniz, siz də telefona baxırsınız, ancaq ki, indi bizim işimiz, peşəmiz telefondadır. Amma istənilən halda, mən də telefondan, ən çox mənə verilən suallar onlar olur ki, sən niyə telefona gec baxırsan? Düz məni yaxından tanıyanlar bilirlər, amma tanımayanlar üçün yeni bir insan vərdişini kəşf eləməkləri olur mən tərəfdən. Yəni, mən gecə rahatlıqla telefonu səssiz alıb, hətta söndürüb rahatlıqla yata bilərəm. Çünki bizim müəllimimiz həmişə deyirdi ki, əgər sən yanğın söndürən deyilsənsə, əgər sən, nə bilim, polis deyilsənsə, əgər sən təcili yardım deyilsənsə, yəni səni kiminsə axtarmağı sənə maraqlı gəlməlidir. Mən neyniyim filan kəsi gecə vaxtı öldürürlər? Yəni, vaxt kimsə filan kəs gecə vaxtı rəhmətə gedib, mənim əlimdən nə gələ bilər ki, onu gecə vaxtında neyniyə bilərəm? Və bu baxımdan da etsən, qanqaraçılıq olacaq, özünüz gecə vaxtı insanın deyir, beyni biraz qanlı kimi olur da, yəni şüur altı daha çox reaksiya verir. O baxımdan sən tamam depressiv də ola bilərsən, hansısa bir travmatik reaksiya da verə bilərsən. Düzdür, burada travmatik sözü doğru çıxmasa da, yəni mənfi reaksiya bəsləyə bilərsən. Yəni mən nə edə bilərəm? Qısa söhbət ondan gedir ki, bir yerdə sən əgər dövlət içində işləmirsənsə, hər hansı dediyim kimi polis, yanğın söndürən fövqəladə tibb bacısı deyilsinizsə, tibb qardaşı deyilsinizsə, ona görə mən düşünürəm ki, o şey ehtiyacınız olmamalıdır. Və telefon səni yorursa, yəni istənilən halda normaldır yormağı. Yəni davamlı adam var, o qədər depressiyanın dərinini yaşayan insanların bir sözü var. Bilmirəm, eləmisiniz, yaşamısınız, yoxsa yox. TikToka girirəm, Instagrama girirəm, yox, TikTokdan çıxıram, Instagrama girirəm, Instagramdan çıxıram, TikToka girirəm. Deyir, çox bezmişəm, sıxılmışam, baxırsan ki, artıq şey eləmir. O belə onu kəsmir. Və hətta sizə inandırım ki, aşağı-yuxarı bizim hər dəfə çevirdiyimiz videolar, reelslər əslində bir yerdə o da bizim hipnotik vəziyyətə salır. Mayatnik hipnozu var, belə fırladırlar mayatniki. Eyni ilə onun effektini, təsirini verməyə başlayır. Yəni belə bir şey var ki, sən hər dəfə barmağınla videoları sürüşdürdükcə beynin dopamin yaşayır, dopamin hissini yaşayır. O baxımdan yəni beyninə verdiyin xoşbəxtçiliyi olur. Bayaqki günorta da efir açmışdıq. Günorta müzakirə etdiyim mövzu xoşbəxtçilik idi. İstəyirsinizsə ona davamını gətirə bilərəm, dopamin yaşamağı. Əsasən depressiyaya tam düşməmək üçün ən çox insanları depressiyaya salan şeylər özgüvənsizlikləri, mən bacarmıram, məndə alınmır, mən heç nə eləyə bilmirəm duyğularıdır ki, bunları bizə uşaqlıqda yüklüdülər. Yəni bizi postsovet dövründən bəri, yəni indiki dövrə qədər hətta o duyğunu daşıyan insanlar var. Yəni uşaqlarını kimlənsə müqayisə edirlər, sən heç nə bacarmazsan, sən heç nə bilmirsən və bu duyğular birbaşa olaraq sənin özgüvənini sarsır və sənin motivasiyanı salır aşağıya. Və sən ən azı öz dopamini öz serotonini aktivləşdirməkdən ötürü həm də mənfi proqramlardan qurtulmalısan. Və əksər insanlar nə edir? Mən filan şey bacarmadımsa, depressiyaya düşür, gedir, yatır. Həmin ərəfədə ən azı terapiya almağı zaten bir mənalı şəkildə daha çox önə vururam ki, onu eləyib sağalmalısan. Mən digər tərəfdən vermək istədiyim məsləhət odur ki, yəni sən zaten gecə yatanda yuxuvu alırsan, bədənini dincəldirsən. Bu baxımdan da yəni qayıdıb sənin özünün
passiv istirahət eləməyin səni daha da depressiyaya salır. Məsəl üçün sən əsəbləşmirsən və yaxud da gərginsən, ağlamısan, gəzintiyə çıxa bilərsən, nə bilim yürüyüş eləyə bilərsən, nə bilim lap idman hərəkətləri eləyə bilərsən, lap disko mahnısı qoşub onun gərginliyi aradan qaldıra bilərsən. Çünki birbaşa olaraq təsir eləyir. Yəni sizə inandırım ki, təsir eləyir. Bəzilərinə yeni informasiya da ola bilər, bəzilərinə qəribə də səslənə bilər. Ancaq ki, yoxlasaz əslində mən dediyim nəticəni görəcəksiniz. Çünki bizim hər dəfə qulaq asdığımız, hətta mən o qədər müğənnilərdən, bir çox şeylərdən ona görə imtina eləmişəm ki, birbaşa olaraq qulaq asdığımız hər kədərli mahnı belə bizi depressiyaya sürükləyir. Bir yerdə səndəki mənfi duyğunu üzə çıxarır. Adam var deyir ki, əsəbi deyildim, gərgin deyildim, amma mahnı mənə deyir kövrəltdi. Yəni bir yerdə sənin dərindən ruhuvu sızıldatmağa başlayır. Və bu baxımdan da o mahnı bizim hər dəfə altyapımıza, şüuraltımıza işlədikcə səndəki mənfi duyğunu başlayır üzə çıxartmağa. Yəni bu baxımdan da sənin özünün depressiyaya düşdüyün anda bədənini aktiv rejimdə saxlasan, beynimiz elə bir orqan, elə bir varlıqdır ki, varlıq da demək elə bir orqandır ki, yəni istənilən halda sən ona nə cür xitab eləyirsənsə, ona nə cür yanaşırsansa, o cür də başlayır səni işlətməyə başlamağa. Yəni sən həmin ərəfədə başlayıb özünü pozitivə yükləsən və yaxud da tutaq ki, özümdən misal götürürəm, mən ən çox elədiyim şeylər olurdu ki, məsəl üçün filan kəsə filan seansda bu nəticəni verə bilmişəm, bu xeyri verib filan kəsə bu duyğudan sağaltmışam. Hər dəfə narahat hiss etdiyim anlarda götürüb onlara baxırdım və yaxud da yazırdım ki, mən filan kəsə sağaltdım və gərgin olduğun anda özünü gərginçilikdən çıxartmağın üçün özünə real əldə etdiyin xoşbəxtlikləri xatırlatmalısan, uğurları xatırlatmalısan. Amma düzdür, bəzi affirmasiyaların da tam tərəfdarı deyiləm. Çünki affirmasiyalar, məsəl üçün, mən çox möhtəşəməm, mən özgüvənliyəm, mən əlayam, onlar bir yerdə insanın beyninə ziddiyyət yaradır. Yəni ki, beyin onu təhlükə kimi görür ki, mən özgüvənli deyiləm, amma məcbur özgüvənli olmalıyam tipində. Bu baxımda özünüzdə real əldə etdiyiniz uğurlarınızı özünüzə xatırlada bilərsiniz və yaxud da ən çox verilən sual olur ki, insan özünü hipnoza sala bilər. Nə, özünü hipnoza sala bilərsən, amma ki, hipnoza salıb sağalda bilməzsən. Söhbət ondan gedir. Və özünü hipnoza salmaq üçün xüsusi bizim keçirdiyimiz seanslarda induksiyalar var ki, transa salmaq senaryolarıdır, skriptləridir ki, onları oxuyuruq və həmin onu oxuduğundan sonra özünün əldə etdiyin uğurlarını belə, görmək istədiyin nəticəni belə manifestləyərək öz beynini kodlaya bilirsən. Çünki insanın öz səsi, öz beyni öz səsinə daha çox dərin inanır, daha çox dərindən təsir eləyir. Baxımdan da belə. Nə deyir, bacım 11-ci sinifdir, baxdırıb və məyusluq olduğunu bildirib, stresini çəkir, düşünür ki, artıq o nəticəni deyibdir, oxusa da, o da oxumasa da. Bacınızın özünün ümumiyyətcə özgüvəni aşağıdır, və özünün bacara bilmərəm qorxusu var. ChatGPT-nin ona baxdığı süni falda onun qorxusu, travması üzə çıxıb. Yəni ki, ChatGPT əslində kim tərəfindən idarə olunuruq bilmirik. Yəni doğru cavab vermir, bəzi vaxtlarda doğru cavab vermir. Deyir, məndə o qorxu yoxdur, lakin başqa cür stresslərim olur. Bugün üçün yağışlı havada ıslanmaq sevmirəm. İstənilən halda, yəni yaşadığınız stressləri müşahidə etmək lazımdır. Gün içərisində hansı stres yaşayırsınız, hansı duyğunu keçirirsiniz. İndi mən bayaqki oğlandan misal çəkdim ki, ölüm qorxusu yaşayırdı. Çünki ağlıma bir anda avtomatik o gəldi, yəni onu dedim. Yəni sizdəki vəziyyətdə müşahidə eləyərək, sizə həmin o vəziyyətdən çıxartmaq olar. Bir xanımla bizim seansımız olmuşdu. Xanımın hər axşam xroniki ağrısı, baş ağrısı var idi və o da onun yoldaşının onu göstərdiyi dəyərsizlikdən qaynaqlanırdı və biz o dəyərsizliyin kökünə enib çıxanda anası ilə bağlı yaşadığı travmanı müşahidə eləyəndə onu aradan qaldırdıq və xanım özü də etiraf elədi ki, baş ağrılarım aradan qalxıb. Elə bayaqları seansdan çıxmışam. Xanımın seans ərəfəsində, hətta dünən gecədən dişi ağrıyırdı və diş ağrısını həmin o seansın içində duyğunu işləyərək diş ağrısı aradan qalxdı. Və diş ağrısı ona yazıqlığını və çarəsizliyini xatırladırdı. Çünki hər dəfə dişi ağrıyanda gecə özü üçün, necə deyim, məcbur çarəsizlikdən əlini sıxıb yatırdı və o da onun çarəsizliyini, yazıqlığını xatırlatdığına görə biz o çarəsizliklə yazıqlıq duyğusunu işləyib onun həmin seansın içində də eləcə problemi aradan qaldırdıq. Deyir, suallar var burada. Deyir, təşəkkür edirəm.
Dəyməz İlhami xanım, mən də sizə təşəkkür edirəm. Həkimsiz. Mən bəli ruh həkimiyəm. Yəni şuuraltı hipnoz mütəxəssisiyəm. Siz Namiq Qaraçuxurluya oxşuyursuz. Bilirəm, yəni əslində heç özümə əvvəl oxşatmırdım. Yəni tam səmimi desəm, sadəcə olaraq bir çox insanlar oxşatmışdı. Yaxından müşahidə elədim ki, oxşar tərəflər var. Sonra da xatırlatdım özümə ki, insan insana bənzəyər. Salam Humayun xanım, xoş gəlmisiniz. Deyir, salam, məndə təşviş pozuntusu var, nə edə bilərəm keçsin? Salam, hər vaxtınız xeyir olsun, xoş gəlmisiniz. Bu arada təşviş pozuntusu aradan qaldırmaq üçün keçirdiyimiz seanslara qoşula bilərsiniz. Təşviş pozuntusunu müşahidə etmək üçün ilk öncə daha doğrusu konsultasiyada sizi müşahidə edə bilərik. Belə deyək də, təşviş pozuntusu əslində sənin nəyə təşvişlənib, nəyə təşvişlənməyə lazım olub-olmadığını da ayırd edə bilməməyindir və əsl doğru cavab da olacaq ki, sən təşvişlənməli deyilsən. Səni nə həyəcanlandırır və nəyin baş verəcəyindən qorxursansa, bir yerdə o vəziyyəti idarə edə bilmirsən. Və idarə edə bilmədiyin vəziyyət nə vəziyyətdirsə, onu müşahidə etməlisən. Çünki təşviş pozuntusu bilirsiniz bir şeydir. Sən əvvəllər yaşadığın mənfi hadisəni, mənfi duyğunu, qorxunu təkrar yaşayacağında və yaşayacağın anda özünü idarə edə bilməyəcəyinə görə qorxursan. Bir yerdə idarə etməni itirməyin qorxusu var. Və biz sənə həmin o vəziyyətdə özünü idarə etməyi öyrədəndən sonra, o duyğunu səndən təmizləyəndən sonra təşviş pozuntusundan bir dəfəlik azad olursunuz. Deyir, İlhami xanım deyir, məndə son 3 gündür axşamlar olur, xüsusilə bugün axşam. Bugün axşam yaşadığınız duyğunu özünüzdə tam müşahidə edə bilərsiniz. Xüsusilə deyirsiniz 3 gün ərzində olub, 3 gün ərzində siz nə yaşamısınız dərindən? Ona baxmalısınız. Xoş gördük, mən də xoş gördüm sizi. Salam, özgüvəni artırmaq üçün nə tövsiyə edə bilərsiniz? Salam, Dr. Space, xoş gəlmisiniz. Özgüvəni artırmaq üçün mən hansı vəziyyətlərdə özgüvənsizəmi müşahidə eləməlisən və özgüvənsizlik bugünkü gündə sənə nə kimi mənfi təsir edirsə, onu birinci dərk eləməlisən ki, alacağın nəticənin dəyərini də bilib görə biləsən. Və digər tərəfdən deyəcəyim bir şey odur ki, özgüvənsizlik biri var, tamamilə özgüvənin mənfidədir. Bir də var, özgüvənin var, amma özgüvənini göstərməkdən qorxursan. Bəzi adamlar üçün özgüvənli olmaq kimlərinsə xətrinə dəymək, kimlərisə incitmək deməkdir. Kimlərəsə görə özgüvənli olmaq, nə bilim, heç kimi saymamaq deməkdir. Və istənilən halda indi siz nə yaşamısınız bilmirəm, sizin uşaqlığınızda nə kimi travmalarınız olub bilmirəm, amma özgüvəninizə mane olan duyğularınızda onu tövsiyə edə bilərəm ki, onu məsləhət görə bilərəm ki, yəni mənə müraciət edərsəz, sizə birbaşa olaraq onu aradan qaldırmağa kömək edə bilərəm. Bu baxımdan da yəni belə. Salam, xoş gəlmisiniz. Deyir, xanımam, rəhmətə getmiş birini unuda bilmirəm, heç nəyimdə, amma tanıyırdım. Rəhmətə getmiş birini unuda bilməmək əslində yaxın adamı itirmək qorxusudur. Əslində bir yerdə unuda bilməməyin səbəbi insanlar öləcək və o itirmək qorxusu yaşayırsınız da aşağı yuxarı. Tanıdığın insan rəhmətə gedib və sən yerdə qalan yaxın insanları, əziz insanları itirməkdən qorxursan. Bu baxımdan da yəni qayıdıb baxmalısın, itirmək qorxusu sizdə niyə var? Çünki istənilən halda itirmək qorxusu olsun, ölüm qorxusu olsun. Mən ölümdən qorxsam da öləcəm, ölümdən qorxmasam da öləcəm. Kimisə itirməkdən qorxsam da bir gün hər kəs ölümü dadacaq, qorxmasam da. Bu baxımdan da yəni baxmalıyam ki, mən zaten baş verəcək bir şeyin niyə görə oturub dərdini çəkirəm, niyə görə məni ağrıdır, nəyi unuda bilmirəm, həmin situasiyada, həmin o duyğuda, vəziyyətdə nəyə ilişib qalmışam, hansı travmam mənə xatırladır. Bir seans haqqında danışmaq istəyirəm sizə. O seans düzdür, mənim özümün keçirdiyim seans deyildi. Sadəcə olaraq müəllimimizin seansıdır ki, misal olaraq bizə çəkmişdi o misalı. Mən də sizə çəkmək istəyirəm həmin o vəziyyəti. Demək, xanımın кейsində bir problem var idi ki, xanımın problemi pişik allergiyası idi. Xanımın pişiklərə qarşı allergiyası var idi. Harada pişik görürdü, qorxurdu, boğulurdu, nə bilim, qaşınma səpki tuturdu onu. Demək, problemin kökünə qayıdıb onlar baxanda məlum olmuşdu ki, xanımın 20 yaşında qoy mən sualı həmin o mövzunu buradan deyim ki, xanımın pişiyi rəhmətə getmişdi. Yəni pişiyi 9-cu mərtəbədən uçmuşdu aşağıya. Pişik çırpılmışdı yeri və 9-cu mərtəbədən aşağıya düşən pişik də bilinirdi nə hansı vəziyyətdə olur. Və xanım o pişiyin o vəziyyətinə baxandan sonraki elə bilirdi ki, pişiyin ölümünə verdiyi reaksiyadan onun allergiyası ki, amma kökündə 20 yaşında, yoxsa 18 yaşında yaşadığı nənəsinin
ölümündə nənəsinin itirdiyi bir hadisəyə qayıdıb baxmışdılar ki, nənəsini itirib və ondan sonra həmin o duyğunu yaşayıb və onun da kökünə qayıdıb baxanda, sən də mən nənəsi bunun, mən 1 yaş olanda, yoxsa 2 yaş olanda o qədim arvadlar eləyirlər. Mən bəzən indikilərdə bəzən onu istifadə edirlər. Xüsusən də şey olub, yeni şeylər var onun üçün icad olunmuş. Uşağı belə şəlləyib gəzdirmək, uşağı belinə bağlamaq. Və nənə nəvəsini belinə bağlayıbmış, gəzdirirmiş və qız uşağı da nənəsi tərəfindən nənəm məni sevir, nənəm məni sevdiyinə görə belində gəzdirir, duyğusunu özünə götürmüşdü və problem əslində o idi ki, o qayğı idi, amma o sevgi deyildi. Onu qayğını buna sevgi kimi yükləmişdilər ki, nənə əslində onun nazını çəkirdi, o sevgi deyildi orada qətiyyən. Və qız o duyğunu özünə götürmüşdü, nənəm məni sevdiyinə görə belində gəzdirir. Nənəsini itirəndən sonra artıq məni sevən insan rəhmətə getdi və bir yerdən sonra pişiyi saxlamaqla sevgi duyğusunu, sevgi boşluğunu doldururdu. Travmasının 3-cü halqası da orada əlavə olunmuşdu ki, artıq pişiyi də öləndən sonra artıq mənim sevdiyim və məni sevən heç bir şey həyatda yoxdur, artıq heç nə qalmayacaq və o duyğu çərəz-çərəz ona boğulmanı xatırladır. O duyğunu həzm eləyə bilmirdi. O duyğu ona boğulma verirdi, qaşınma verirdi ki, o xanımla onlar işləyəndən sonra xanım ona təşəkkür videosu göndərmişdi. Hətta ağlaya-ağlaya pişikləri sığallayıb pişiyi öpərək video çəkib göndərmişdi. Yəni istənilən halda duyğular birbaşa olaraq bir yerdə bir-birinə bağlı ola bilər. Yəni rəhmətə gedən bir insanlardan siz yaşadığınız bədəndə simptomları müşahidə edin, sizə nəyi xatırladır? Aha. Deyir, xoş gününüz olsun, təşəkkürlər. Doktor biri doktor nə? Var olan birini necə unuda bilərəm? Var olan birini unutmaq üçün ondan gözlədiyin duyğunu özündəki aldığın travmadan sağalmalısan. Sən bir yerdə unutmaq istədiyin bir insan, yəni məntiqən sənə zərər verirsə, amma duyğu olaraq onu normal qarşılayırsansa, demək özündəki travmanı doldurmağına çalışırsan, doldurmasını gözləyirsən ki, bu da bir yerdə səni toksik asılılıqlı münasibətə aparır, salır. Yəni mən əgər məsəl üçün sevgi boşluğu yaşayıramsa, sevgisizliklə böyümüşəmsə, mənim düşmənim belə məni aparıb öldürməyə aparsa belə, amma mənim başıma aldatsa ki, mən nə bilim sənə bir restorana aparıram və yaxud hər hansı bir yerə aparıram, mənə xoş söz desə belə, mən onu məni ölümə apardığını bildiyim anda belə onu özümə inandırmamağa çalışacağam. Bu baxımdan da yəni qayıdıb öz sevgisizliyinizdən sağalmalısınız. Asılılıq yaradan münasibətdir. Asılılıq yaradan münasibətdə aşağı-yuxarı mən elə münasibətləri əsasında narko asıllıq kimi adlandırıram. Yəni birbaşa olaraq siqaret olsun, içki olsun. Yəni sən onun sənə zərər verdiyini bilirsən, amma hər hansısa ağrını sakitləşdirmək istəyirsən, hər hansı bir duyğu ilə qarşılayırsan deyənə şey yaradır sizdə. Asıllığını yaradır və asılılığı aradan qaldırmaq üçün də istənilən halda bir şəkər yardım almalısınız. Baxımdan da belə. 46 dəqiqədə efirdəyik. Hələ də baxırsınızsa, düşünürəm diqqətinizi çəkdimsə, demək maraqlı mövzulara toxunmuşuq. Sizə təşəkkür edirəm. Efiri sonlandırmaq istəyirəm. Ümid edirəm ki, maraqlı mövzularda danışdıq. Növbəti efirlərdə inşallah yenidən görüşənədək hələlik.